Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Yaşasın Azərbaycan dövləti. Eşq olsun qüdrətli ordumuza, əskərlərimizə və zabitlərimizə. Videonu bəyənin, paylaşın və fikirlərinizi yazın ki, yağı düşmən dislike atanda videomuz aşağı hissəyə düşməsin. Qarabağ Azərbaycandır, Azərbaycan torpağıdır. Qardaş ölkə nəinki Dağlıq Qarabağı azad edəcək, hətta İrəvana qədər gedəcək. Əslində siyasi ağıl və politoloji təhlillər deməyə əsas verir ki, Türkiyə qoşunları yaxın zamanda Şuşada, Laçında olacaq. Qardaş Türkiyə ordusunun Azərbaycanda hərbi təlimlərə başlaması insanlarımızda ciddi ruh yüksəkliyi yaradıb. Bunun fonunda müxtəlif versiyalarda səslənir. Düşünülür ki, Türkiyə və Azərbaycan ordusu yaxın zamanda Dağlıq Qarabağı işğaldan azad edəcək və erməni təcavüzünə bir dəfəlik son qoyulacaq. Azərbaycan Demokratik Partiyasının sədri Sərdar Cəlaloğlu da belə fikirləşir. O, Şərqazı açıqlamasında qənaətinə təsir edən məqamları sadalayıb. Bütün amillər göstərir ki, Türkiyə Dağlıq Qarabağa girəcək. Qardaş ölkənin hakim partiyasının sədrinin qoşunları Dağlıq Qarabağa girməyə dəvət etməsinə, həmçinin digər siyasi partiyaların konkret mövqeyinə əsaslanaraq bunu deyirəm. Tovuz döyüşlərindən sonra Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan ermənilərə müraciət edərək söyləmişdi ki, bu torpaqlardan təcili çıxsınlar. Üstəgəl, Türkiyənin Azərbaycanda belə geniş miqyaslı hərbi təlimlər keçməsi ilk dəfədir. Həm də burada təəccüblü nə var ki, Türkiyənin Dağlıq Qarabağı azad etməməyi sual yaradar, etməyi yox. Axı Qafqaz, o cümlədən Dağlıq Qarabağ Türkiyə üçün də maraqlıdır. Suriyaya, İraqa girən Türk qoşunları Dağlıq Qarabağa niyə girməsin? Sərdar Cəraroğlu həmçinin bildirib ki, mediada yayılan xəbərlərdə Türkiyənin qəti mövqeyindən xəbər verir. Türkiyə kütləvi informasiya vasitələri yazır ki, Dağlıq Qarabağ yaxın zamanda azad olunacaq. Rusiya mətbuatında dərc olunan informasiyalarda Türkiyənin bölgəyə gəlişindən narahatlıq hiss olunur. Ən maraqlısı isə odur ki, Ermənistandakı yerli qəzet və saytlar da bu barədə məlumat verirlər. Bildirilir ki, Türkiyə nəinki Dağlıq Qarabağı azad edəcək, hətta İrəvana qədər gedəcək. Şəxsən mən Ərdoğanın yerində olsam bunu edərdim. Əslində siyasi ağıl və politoloji təhlillər onu deməyə əsas verir ki, Türkiyə qoşunları yaxın zamanda Şuşada, Laçında olacaq. Buna ancaq Azərbaycanın daxilindəki Rusiya pərəst qüvvələr mane ola bilər. Əgər Azərbaycan həqiqətən Dağlıq Qarabağın azad olunmasını istəyirsə, Türkiyənin dəstəyi ilə Xankəndini də daxil olmaqla bütün Dağlıq Qarabağ azad ediləcək. Dəyərli izləyicilər, bizi izlədiyiniz üçün sizlərə təşəkkür edirik. Yaşasın Azərbaycan əsgəri və zabitləri. Eşq olsun Azərbaycana.